Salam, axşamınız xeyir olsun hamınızın. Bugün faşizm üzərində qələbənin 75 illiyidir. Ona görə də belə biz belə qərara gəldik ki, müharibədə həlak olan həm vətənlərimizin xatirəsinə ehtiram əlaməti olaraq Süleyman Rüstəmin Ana və Pastalyon şeirini ifa edək. Qitarada ifa edir Vüsal Əliyev, şeiri oxuyur Natiq Əliyev. 4 ay vardır ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi, dərdi. Sorurdu balam hanı hər cəbhədən gələndən, ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerə mi batdı oğlum, göyə mi çıxdı oğlum, bəlkə mən yanılmışam, əzəldən yoxdu oğlum. El bilir ki, uşaqlıqdan o naxələf olmayıb, ürəyimə damıb ki, oğlum tələf olmayıb. Bəs nədir yazmır anaya bircə kağız, oğul, oğul deməkdən qavar oldu dil ağız. Buludlu səma idi onun dalğın baxışı, gözlərindən yağırdı bir ilk bahar yağışı. Qəlbindəki ilk yara təzə idi, bu ilkiydi. Onu bu hala salan nübarıydı, ilkiydi. Qalxırdı yatağından dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə, dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi oğlundan bəlkə məktub var deyə. 4 ay vardır ananın gözləri yol çəkirdi, başqa bir dərdi yoxdu, oğul dərdi idi, dərdi. Tanımayan tapılmaz məhlədə Pastalyonu, hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından, bir bayramdı çantası dolu gəldiyi zaman. Anaya şəhət xəbərlər gətirmişdi vaxtı ilə, indi kağız almayan ana gələrək dilə. Söylədi Pastalyona bir neçə acı kəlmə, məktub olmasa bir də sən bu həyətə gəlmə. Pastalyon söz demədi, dilsiz dayanıb durdu, elə bil dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığım, başını yerə dikdi, dayandı xeyli dalğın, sinəsini ötürüb sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardır, geniş dünya oğulsuz onun qəlbinə dardır. 4 ay vardır ananın gözləri yol çəkirdi, başqa bir dərdi yoxdu, oğul dərdi idi, dərdi. Günlər keçdi, Pastalyon bu həyətə girmədi, ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona, hamı dedi görəsən nə oldu Pastalyona? Bu qoca Pastalyon da anaya bir dərd oldu, yolunu gözləməkdən hər gün gözü dörd oldu. Heç olmasa Pastalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Hamının sevincindən pay düşürdü ona da. Ana düşündü, bəlkə qəlbini qırdım onun. Bəlkə bir məcəra var başında Pastalyonun, bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə də o da mənimlə bir dərddədir. Xəstədir, baxan yoxdur bəlkə də Pastalyona. Evlənini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr ki əlimdən? Kaş ki, o sözlər mənim çıxmayaydı dilimdən. Məktub gətirməsə də, qoy gəlsin, görək onu. Görməsə çatlayacaq bu dərdli ürək onu. Oğlumun ətri gəlir onun hər gəlişindən. Ümid təsəlli yağır mehriban gülüşündən. Dərdli ananın artdı indi birə 10 dərdi. Bu doğma oğul dərdi, bir də Pastalyon dərdi. Bir gün qapısı həyətin açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, Pastalyon əlində məktub gəlir. Elə bir caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpında Pastalyonu dövrəyə. Məktub kimədir, söylə, niyə dinmirsən, niyə? Zilləyib gözlərini ananın gözlərinə, Pastalyon qanat taxdı öz ürək sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də sən bu həyətə gəlmə deyən. Mərhəmətli möhtərəm, anayadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın, ay qız. Ana gözləri yaşlı, ətir saçan dilindən, tez öptü Pastalyonun məktub verən əlindən.